Salam hörmətli kanal izləyiciləri. Bu günlə məsimasa Qəsəbəsində 569 nömrəli marşrut xəttinə yaxın, yeni tikilən 6 nömrəli məktəbin yanında belə gözəl evimi satışa çıxıb. Xatırladım ki, evimiz burda. 4 dənə evimi satışa çıxıb. 56000, 55000, 57000 və Qəbələxan 58000. Yəni torpaq sahəsinə görə evimizin qiymətləri fərqlədi, fərqlidir. Bunu xatırladımsa, gördüm rahatcına həyətinə 2 dənə, 3 dənə maşın rahat daxil olur. Evimizin fasad görünüşü ağ lətozdan dan vurulmadır. Onu da göstərdim sizə. Ağla sözən tavşuqdadır. Bu evimizsə e, 56 mindir. Sağdakı evimiz 57 mindir. Onu xatırladım sizə hürmət kanal izləyənlərsə. Yəni iki ailədir yararlıdır. Onu xatırladım sizə. Yuxarıda 3 otaq tam remontdur. Aşağıda da yəni yuxarıda kimi yəni gəlin də remont edə bilərsiz. Onu xatırladım. Bax buradan görsəm sizə bax belə kəmərdir. Burada gəlin də qonaq xətti gördüyünüz kimi ə, mövcuddur. Burada da yəni mətbəx yarada bilərsiniz. Burada da salon və sanitar qoşa yarada bilərsiniz və burada da əlavə olaraq yəni də bir dənə də otaq burada düzəldə bilərsiniz. Hündürlüyü 3 metrdir. Burada da istəyə görə 2 otaq və yaxud da ki bütün bax boya boy beləsin gözəl bir qonaq otaq edə bilərsiniz. 10 hatırladım sizə. İndi isə yuxarı mərtəbəsi ilə məsəl tanış edim. Həyətindən də bir daha tanış edim sizi. Xatırladım ki, ə, ə, yerləşdiyi yer. Yəni burada nəmiş genişliyi 0 dərəcəsindən onu xatırladımsa, su da, qaz, işıqdır, sənədlər birbaşa notar ağzı və alıq-satqıdır. Çıxarış qopçadır. İndi isə ikinci mərtəbəsinə mən siz tanış edim. Evimiz bir sözlə gir yaşa evdir, bir də xatırladımsa, yer zəətdən də baxdırdım sizə. Torpaq, yəni burada hündür yerindədir, torpaq hündür yerindədir. Evimiz təmirə məhduddur. Bak, belə bir gözəl bir giriş hissəsi var, koridor hissəsi var. Sağda mətbəxdir, solda qonaq otağıdır, yataq otağı və yataq otağı və sanuzel mövcuddur burada. Birinci növbədə mətbəxi ilə tanış edibsə, bax belə bir gözəl bir mətbəxdir. Mətbəxinə də elektrik xətti və qaz xətti nə kimi çəkib, kombi sisteminə kimi çəkib, hazır vəziyyətdədir. Və sol tərəfdə isə evimizin Vaq, belə bir gözəl bir qonaq otağıdır. Çox sərfəli bir qiymətə satılır. Bir də xatırladıbsa, 50 min manatda satışa çıxıb, sözsüz ki, real alıclarına endirim olunacaq. Burada gördüyünüz kimi, şəbəkə pəncərədə qoşa şüşə nə təçiz olunub. Sanoz və sanatar boşayla tanış etmişsə, burada da bütün sistemlər çəkilib, montajın yeridir lukadə, isə soxudum moykadır. Uşaq o yerdə hamsı hazır vəziyyətdədir. Və ikinci mərtəbəyə yələşən ikinci otağı da tanıtdım. Bax, belə bir gözəl bir yataq otağıdır. Pəncərələrinin qarşısını kəsən bir maneə yoxdur. Onu da qatladım sizə. İşıqlı evdir. Yəni gün düşür və işıqlı şuna təsir olunur. Burdan da göstərdim sizə. Bax, burdan da ikinci mərtəbəsini göstərdim. Yəni hasardan məsafəsi 1 metr məsafədir. Amma yenə yəni də burada qarışan kəsən bir məniyyə olmazaq. Onu xatırladım sizə. Ətraflı məlumat üçün zəhrə ola bilərsiniz. Kanalımıza abunə olmağı və dəbəmmə unutmayın. Yeni saçı çıxan evlər də birinci növbədə. Siz tanış olun və inşallah evə olmayan insanlara Allah Taala belə gözəl evlər xidmət etsin. Bir də xatırladım ki, evimiz 55.000, 56.000, 57.000, 58.000 civarında bax bu tipdə evlərimiz mövcuddur. Torpaq sahəsinə görə, evin kvadratına görə qiymətlər fərqlidir.